Gözellik kendinde ise 72 yaşlı Abdus Şeyh deyir ev bitirmişəm. Qazalı vəziyyətində olan evində yaşaya bilməyən qadın kirayələrdə qalmalı olub. Problemin həlli mümkündürmü? Bunu bölgə müxbirimiz Aytəkin Alxaslı araşdırıb. Gördüyünüz bu uçuq dağlıq ev 72 yaşlı Əlikkən sakini Tiflis Qadiyevaya məxsusdur. Amma ev sahibəsi artıq 4 ildir bu evdə yaşamır. Şikayətçinin oğlu Rəşid Rəşidov anasının evinin 2010-cu ildə sürüşmə nəticəsində qəzalı hala düşdüyünü deyir. Bu səbəbdən də Albersək Ancabədi rayonunun Münaxurlu kəndində oğlu ilə birgə kirayə evdə yaşayır. Anamın adından bir xahiş edirəm. İmkan daxilində bir kömək eləsin, bir yuvarı bir otaq ev, məsələn, hazır düzəltsinlər, gəlib yerində yaşasın. Çəkiliş zamanı bizdə evin tam qəzalı vəziyyətdə olduğunu gördük. Buranın hər an bura dəqiqə uçub dağılmaz təhlükəsi qaçılmazdır. Odur ki, başladıq rəsmləri axtarmağa. Quba İcra Hakimiyyətinin əlik inzibati ərazi vahidliyinin qəzalı binasında heç kimi tapmasaq da nümayəndənin mavinini tapıb məsələyə münasibət öyrəndik. O da evin həqiqətən qəzalı olmasını təsdiqlədi. Onun sözlərinə görə rayon Fövqəladə Hallar Komissiyası bu barədə bütün sənədləri Fövqəladə Hallar Nazirliyinə göndərib. Bir olan evliyyə kənddə bir neçə ev qəzalı vəziyyətdə hal-hazırdır. O sürün ki, bu zəlzələnin əqədər yəmədə həmin evlərin daha da genişlənmə gedib. Quba İcra Hakimiyyətindən də eyni cavabı eşitdik. Qurumdan bildirildi ki, şikayətçi Tiflis Qadiyevaya yeni ev tikilməsi Fövqəladə Hallar Nazirliyinin səlahiyyətindədir. Çünki bu barədə bütün akt və sənədlər həmin nazirliyə göndərilib. Fövqəladə Hallar Nazirliyinin Xaçmazdakı Şimal Regional Mərkəzinin rəisi Şahin Mirzəyev də şifahi olaraq sualımıza cavab verdi ki, Tiflis Qadiyevaya yeni ev tikiləcək. Onun adı siyahıda var. Yalnız bu iş növbəli şəkildə həyata keçirildiyindən biraz vaxt tələb olunur. Tək olsun, amma evi tez tikilsə, axıl qadın da bu xoş günü görə bilər.